Herkese selam, Özünet kanalına hoş gelmişsiniz. Dostlar, bugünkü videoda biz hazır senin mobil tətbiqi haqqında danışacağıq, kabinetim haqqında və orada yerləşən deməli hədiyyə çarxı kampaniyası haqqında. Komentlərdə buna dair bir neçə suallar var idi, ona görə də qərara gəldim ki, qısaca bir video çəkim və sizinlə paylaşım. Suallar isə ondan ibarətdir ki, bəs Azercell-in hədiyyə çarxı kampaniyası ləğv olunub yoxsa yox? Çünki son bir neçə saat ərzində kabinetin mobil tətbiqinə daxil olanda gördüyünüz kimi qeyd olunur ki, gözlənilməyən xətə baş verdi. Və ona görə də bəzi insanlar düşünür ki, hədiyyə çarxı kampaniyası ləğv olunub. Buna bağlı mən Azercell-ə müraciət elədim və ətraflı bu barədə soruşdum. Məsələ orasındadır ki, kabinetin mobil tətbiqində hal-hazırda təkmilləşdirmə işləri aparılır, yəni kampaniya ləğv olunmayıb. Sadəcə olaraq təkmilləşdirmə işləri aparılır, yəni bu yaxınlarda təkmilləşdirmə işləri bitəcək və yenidən biz deməli hədiyyə çarxından istifadə edə biləcəyik və həmçinin kabinetin mobil tətbiqindən də. Ona görə də əminliklə söylə bilərəm ki, kampaniya ləğv olunmayıb, sadəcə bir qədər gözləməliyik. Təkmilləşdirmə işlərinə gəldikdə isə bildiyimiz kimi hər hansı bir mobil tətbiqdə olduğu kimi mütəmadi olaraq təkmilləşdirmə işlərinin aparılması bu normal bir haldır. Mənim fikrimcə hər hansı bir mobil tətbiqdə təkmilləşdirmə işləri aparılmırsa, deməli həmin tətbiqə kifayət qədər diqqət yetirmirlər. Çünki hər bir tətbiq söylədiyim kimi təkmilləşdirilməlidir mütəmadi olaraq. Ona görə də Azercell-dən aldığımız məlumata əsasən hər hansı bir çətinlik mövcud deyil. Sadəcə bir qədər gözləməyimiz lazımdır. Bu qədər dostlar, ümid edirəm ki, məlumat sizin üçün faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və növbəti videolarda görüşməyə ümid edirəm.